Hər vaxtınız xeyirli olsun. Ümid edirəm hər şey qaydasındadır və keyfiniz yerindədir. Bugünkü videoda öz hesabımıza azalmayan Instagram izləyiciləri göndərəcəyik. Bugün istifadə edəcəyimiz sayt da əvvəlki videodan eynidir. Ona görə də videonun açıqlama hissəsində saytın qeydiyyat linkini yerləşdirmişəm. İzləyicilərin nə qədər gəldiyini görmək üçün yeni və sıfırdan bir hesab açmışam. Həmişəki kimi sayta daxil olun, yeni sifariş veriş hissəsinə girin. Buradan kateqoriya olaraq Instagram izləyicilərini seçin. Diqqət edin ki, kodu 20 olan Instagram izləyicilərini seçmiş olasınız. Aşağı hissədə hesabınızın linkini yerləşdirin. Daha sonra miqdarı seçmək lazımdır. Burada istədiyiniz miqdarı seçmək mümkündür, amma hər saatda 200 izləyici göndərmək daha yaxşıdır. Sifarişlərimizi təsdiqlədik və tamamlanmasını gözləyirik. Beləcə sifarişlərimiz tamamlandı. Biz sıfırdan açdığımız bir hesaba 1100 izləyici göndərmişik. İndi Instagrama daxil olaq. Bildirişlərdən görünür ki, izləyicilər gəlib. 1100 izləyici göndərdiyimiz halda bizim hal-hazırda 1108 izləyicimiz var. Onu qeyd edeyim ki, bu izləyicilər qalıcıdır və əgər azalma yaşanarsa, sifarişin kənarındakı doldurun sözü vasitəsilə getmiş izləyicilərin yerini doldurmaq mümkündür. Və bugünlükdə deyəcəklərim bu qədər idi. Ümid edirəm ki, bu videonun sizə bir faydası oldu. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.